Salam, bu gözəl piroqu hazırlamaq üçün 150 qram kərə yağı ilə 2 stəkan un umac edilir. Umac edildikdən sonra bir xörək qaşığı xama əlavə edilir. 2 xörək qaşığı şəkər tozu, 1 paket qabartma tozu, 1 ədəd yumurta və xəmir yoğurulur. Xəmir bərk olsa, biraz xama yenə də əlavə edə bilərsiniz. Yumşaq bir xəmir oldu. Xəmiri 10 dəqiqə dinlənməyə qoyub keçirəm içlik hazırlamağa. İçlik üçün 500 qram kəsmik lazımdır. 2 xörək qaşığı manlı. Yarım stəkan şəkər tozu. 1 ədəd yumurta, 1 paket vanilin əlavə edib qarışdırıram. İçlik tam şəkildə qarışdırıldı. 22 santimetrlik açılan qaba yağlı kağız sərmişəm və xəmiri hər tərəfinə yayıram. Qabın böyürlərinə də xəmir yayılır, boş yer qalmasın. Xəmiri qabın hər tərəfinə yaydıqdan sonra içliyi əlavə edirəm. Qaşıq yardımı ilə hər tərəfini düzləşdirirəm. Və düz bir şəkildə üzərini düzəltdim. Və dondurulmuş qilas tumu çıxarılıb, donmuş vəziyyətdədir. Və üzərinə düzürəm. Əgər sizdə dondurulmuş meyvə yoxdursa, üzərinə malina, çiyələn mürəbbəsi də düzə bilərsiniz.
və hazırdır. Öncədən isidilmiş 180 dərəcəlik sobada 40-50 dəqiqə bişirilir. Və bişdi. Qıraqlarını bıçaqla ehmallı şəkildə kəsirəm və qabdan çıxarıram. Ehtiyatlı bir şəkildə çıxarıram. Baxa bilərsiniz, çox gözəl alındı və hazırdır. Soyduqdan sonra kəsib serviz edə bilərsiniz. İsti olduğu üçün mən kəsə bilmirəm.